Lerik rayon icra hakimiyyətinin xidməti mini avtomobilinin satın alınması ilə bağlı elan etdiyi tenderin qalibi ilə müqavilə imzalanıb. 32 gün azı məlumatına görə söz gedən icra hakimiyyəti ilə Nurgün Motors MMC arasında 57.800 manatlıq müqavilə imzalanıb. Bildirək ki, nizamnama kapitalı 400 manat olan Nurgün Motors MMC-nin qanuni təmsilçisi Surxay Əhmədov Tofiqoğludur. Yerli mediada gedən məlumatlara görə Nissan, Ford, Renault, Infiniti markalı avtomobillərin satışı ilə məşğul olan Nurgün Motor şirkətinin sahibi iş adamı Nuru Əliyevdir. Xatırladaq ki, Lerik rayon icra hakimiyyətinin başçısı da Əkbər Abbasovdur.